qeyri-ciddiliyin seziləcəyi ümidiylə qeyri-ciddi zarafatla edilmiş iradə ifadəsi etibarsızdır. Qeyri-ciddi əqd nəticəsində digər tərəfə zərər dəydikdə, əgər digər tərəf əqdin qeyri-ciddiliyindən xəbərdar olmamışdırsa və xəbərdar ola bilməzdisə, zərərin əvəzi ödənilməlidir. Mülki Məcəllə maddə 341. Salam axşamınız xeyir. Qalından kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Avtomobil sahibləri, səhərdən diqqətli olun. Plonka və rəjadüzlərinin çəkilməsinə icazə verilir. Narkotazer qardaşlar. Cinayət törətməkdə şübhəli bilinən 66 nəfər saxlanıldı. Qadın mübahisə zamanı sevgilisini bıçaqlayıb. Hadisə Abşironda qeydə alınıb. Restoranın qarşısında pul üstə düşən mübahisə zamanı sevgilisi kişini ürəyindən vurub. Abşeron rayon Xırdalan şəhərində yerləşən Bakı gecələri kafesinin qarşısında gecə saatlarında burada dəhşətli fəciə baş verib. Baxşiyeva soyadlı qadın tanışı Babayevə bıçaqla ağır xəsarət yetirib. Ürək nahiyəsindən xəsarət alan kişi xəstəxanaya çatdırılıb. Hadisə yerini tapmaq olduqca çətin oldu. Çünki kafenin üzərində adı belə yoxdur. Tanıyanlarsa buranın tez-tez mübahisələrin yarandığı bir məkan olduğunu deyir. Onlar iddia edir ki, bu kimi hadisələr sözü gedən yerdə hardasa hər həftə baş verir. Elə bizi görər-görməz də məkanın sahibi olan xanım dərhal qapıları qıfıllayaraq bağladı. Qeyd edək ki, şübhəli şəxs saxlanılıb. Xanım barəsində Cinayət Məcəlləsinin 126.1-ci, qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə iş başlanılıb. Son zamanlar mediada əsasən qadın qətilləri ilə bağlı xəbərlərə daha çox rast gəlirik. Ötərlə məhəllə zorakılığı ilə bağlı statistik rəqəmlər də kiçik deyil. Söhbət 554 zərərçəkəndən gedir. 14 yaşlı Günay Şadatova anasının sevgilisi tərəfindən zorakılığa məruz qalıb. 28 yaşlı Samirə Məmmədzadə əri tərəfindən kəsici deyişici alətlə öldürüldü. 49 yaşlı Mehriban Hüseynzadə oğlu tərəfindən bıçaqlanaraq qətlə yetirildi və s. siyahını bir az da artıra bilərik. Bu kimi digər xəbərlər qadın qətillərinin və məişə zorakılığına məruz qalanların sayının artmasını göstərir. Təkcə fevral ayında 19 gün ərzində 9 qadın qətlə yetirilib qadın qatillərinə qarşı ona görə ki, o əsasən oğlanların demək olar ki, sosial problemləri çoxdur, onların əsəb sistemləri yerində olmadığına görə onlarda bu cür halların baş verməsi, verir. qadınların qətlinin belə çoxalmasına səbəb məyəllə gəlir ki, narkomaniyanın hədsiz artıq ifrat vəziyyətə çatmasıdır. Biraz stresslər var. Yəni insanların mənələcə gəlir ki, psixoloqa müraciət etmələri, ondan sonra həkimlərə müraciət etmələri. Yəni bu hallar ə baş verməmək üçün mənim fikrimcə bunlar hamısı lazımdır. Rəqəmlər də deyilənləri təsdiqləyir. 544 nəfər zərər çəkəndən 409-u psixoloji, 304-ü fiziki, 5-i cinsiz zorakılıqla bağlı olub. Onlardan 475-i qadın, 20-si isə kişidir. Bu göstəricilər ötən ilin statistikasıdır yardım mərkəzində yerləşdirilmiş məhşə soracılığı qurbanlarını qabaqlayıcı tədbirlərin həyata keçirilməsi ona görə ki, yenidən təşə məhşə soracılığı qurbanına çevrilməsinlər deyə onlarla sosial işin aparılması, onların tibbi yardımla təmir olunması ehtiyac olduqda eyni zamanda onlara hüquqi yardımın göstərilməsi və psixoloji dəstəyin göstərilməsi həyata keçirilir. Statistikadan da göründüyü kimi, məhkəcə soraqillığına məruz qalanların çoxu qadınlardır. Hüquqşünas bunun səbəblərini belə izah edib. Qadınların e, məhkəcə təqvizu ilə bağlı etdiyi şikayətlərin əksəriyyətinin sonu barışıqla yekunlaşır və bu barışıqla yekunlaşdığına görə konkret olaraq bu ailələrlə psixoloqların e, və yaxud da hər hansı ailə danışmanlarının işləmədiyinə görə bu problemlər dərinləşir və dərinləşdikcə qətillərə də, zorakılığa da aparıb çıxara bilər. Məşə sorakılığından əziyyət çəkən şəxslərə qısa müddətli və uzun müddətli mühafizə orderləri verilə bilər. Mühafizə orderlərinin alınması ilə bağlı artım var. 2022-ci ildə 146 nəfərə qısa müddətli mühafizə orderi təqdim olunub. Bu da 2021-ci ilə nisbətən 2 dəfə artım deməkdir. Dövlət komitəsindən vəkilər kolleqiyası arasında saziş imzalanmışdır 2019-cu ildə və həmin sazişə əsasən bizə müraciət edən məhşə zərər çəkmiş şəxsə pulsuz hüquqi yardım lazımdısa artıq vəkilər kolleqiyasına müraciət olunur və bu da təmin olunur. Rəqəmləri bir daha xatırladırıq. 544 nəfər zərər çəkəndən 475-i qadın, 20-si isə kişidir. 19 gün ərzində 9 qadın qətllə yetirilib. Bu rəqəmlər bizi düşündürməlidir. Doğmamızsa, qalxan əllər onlara zərbə olmamalıdır. Qucaq açmalıdır. Səbətdən nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin çəkilməsi ilə bağlı yeni qaydalar qüvvəyə minir. Artıq pulumuz yoxdursa, cərimə olmamaq üçün sujetə baxmağınız tövsiyə olunur. Sözü gedən qərarı baş nazir Əli Əsadov yanvarın 23-də imzalayıb Qaydalara əsasən, minik və yük avtomobillərində plyonka və cəllüzlərin quraşdırılmasına icazə veriləcək. Minik avtomobillərində sürücünün arxa yan şüşələrinə plyonka və cəllüzlərin çəkilməsinə icazə verilir. Eynisilə yan yük şüşələrinin plyonka və cəllüzlərin çəkilməsinə icazə verilir. Mini avtomobillərində ön alın şüşəsində istehsalçı zavod tərəfindən əgər günlük buraxılıbsa, günlük olan səyə qədər plyonka vurulmasına icazə verilir. Əgər günlük yoxdursa, 15 sm keçməmək şərti ilə plyonka çəkilməsinə icazə verilir. Avtobuslar və mikroavtobuslar istisna olmaqla, rellüzlərin quraşdırılmasına və ya pərdə asılmasına da icazə verilir. Yeni qərar sürücülərin ürənc oldu. Korcuğun salon olanda yayda oturmaq olmaz, istəm pişiyəm. Ancaq çunaq artıq. Başqa şeyə görə yox. O da məcəh heç kimə mənəcilik törətmirdi. Hər gün arxada olsa məğnıq sağ yolda gedəndə gün aramı bitərir, yorur. Halbuki plyonka olanda yormur. Qayı saxladı məni, dedi ki, "Yəni bunu çıxart." Məndə çıxarttdım. Yəni xəbərdarlıq eladı. Ondan sonra bırmadım. Da üzü də soyuğa getdiyinə görə plyonka taxmadım. Bu qərardan sonra dedilər ki, yəni bütün icazə verilir amma yığılmaya icazə verilmir də. Yəni bu əldə yığılmadır. Nəqliyyat vasitələrində, minik avtomobillərində ön alın şüşəsinə plyonka vurulmasına və onun yan şüşələrinə plyonka vurulmasına icazə verilmir və inzibat xətalar məzəlləsi ilə bu məsuliyyət yaradır. Plyonka şüşələrə içəri tərəfdən çəkilməli, jaluz və pərdələr də pəncərlərə müvafiq olaraq içərədən quraşdırılmalıdır. Çəkilməsi icazə verilən örtüklərin tündlüyü isə məhdudlaşdırılmır. Ötən gün ərazində törədilmiş 77 cinayətin üstü polis əməkdaşları tərəfindən istizlərlə açılıb. Axtarışda olduğuna görə 102 nəfər saxlanılaraq aidiyyət üzrə təhvil verilib. Əməliyyat-axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 35, silah-sursatla bağlı 5 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 66 nəfər saxlanılıb. Polis əməkdaşları məni bazarın qabında saxladı, gətirdilər bölməyə. Burada üzerindən çıxdı narkotik vasitə. Getiyəvə də baxış keçirdilər, pəyədə də var idi. Onları tapmışdım sahədən qonaq zamanda. Gətirib bizdəmişdim. Narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən, əvvəllər məhkumluq həyatı yaşayan Beyləqan rayon sakini saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman büklümlərdə qablaşdırılmış marixuana və tiryə kaşkarlanıb. Evindən isə 5 kq narkotik maddə götürülüb. Faktla bağlı cinayət işi başlanılıb. Sezəndə narkotik maddələrin qanunsuz dövrəsi ilə məşğul olmaqda şübhəli bilinən qardaşlar saxlanılıb. Qardaşlarda narkotik maddələr olması barədə polisa məlumat daxil olub. Əməliyyatçılar ünvanə yollanıblar. Şübhəli qardaşlardan evdə olan saxlanılıb. Evə baxış zamanı məlumat təsdiqini tapıb. Həmin şəxslərdən narkotik vasitə olan marixuana, heroin bir ədəd, metadon həbbi və 2 ədəd elektron tərəzi aşkar olunaraq götürülüb. Davam edən əməliyyatlarla daha 2 nəfər saxlanılıb. Faktlarla bağlı cinayət işi başlanılıb. Narkotik qarşılığında xarici ölkə vətəndaşına narkokurierlik edən 2 nəfər saxlanılıb. Onlar satıldıqdan paytaxta həravan gətirməli olublar, lakin kənd ərazisində gizlətdikdə narkotiki götürüb kənddən çıxmamış tutulublar. Narkotik qarşılığında xarici ölkə vətəndaşına narkokuryerlik edən 2 nəfər Ağcaqöz rayon sakinləri rayonun Sarıçalar kənd ərazisində saxlanılıblar. Həmin şəxslərdən təmiz çəkisi 2 kq 55 qram olan narkotik vasitə heroin və 2 kq-dan artıq marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxslər ifadələrində narkokuryerlik etdiklərini etiraf ediblər. Araşdırmalar zamanı həmin şəxslərin kənd ərazisində gizlədilən narkotik vasitələri götürərək Bakı şəhərində Qabaqçadan təyin olunan yerə çatdırmalı olduqları müəyyən olunub və Həmin narkotacir isə narkokuryerlərə bunun müqabilində 50 qram heroin verəcəyini vəd edib. Faktla bağlı Saatlı rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Saxlanılan hər iki şəxs barəsində rayon məhkəməsinin qərarı ilə həbsqət imkan tədbiri seçilib. Onların cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir. Cəza sosial ədalətin bərpası, məhkumun islah edilməsi və yeni cinayətlərin törədilməsinin qarşısının alınması məqsədi ilə tətbiq edilir. Cinayətə görə tətbiq edilən cəza fərdi xarakter daşıyır və məhkumluq yeradır. Cəzanın əsas məqsədlərindən biri məhkumu cəmiyyət üçün yararlı şəxsə çevirməyə edilən cəhddir. Bu səbəbdən də qanunla müəyyən olunan hallarda məhkum vaxtından əvvəl cəzadan azad edilə bilər. Bu hallar qanunvericiliklə tənzimlənir. 1-ci halda cəzadan şərti olaraq vaxtından əvvəl azad edilməsi, 2-ci hal amnistiyaya əsasən əf etmə ilə cəzadan azad etmə, 3-cü hal psixi xəstəliyə görə cəzadan azad etmə. Cəzadan şərti olaraq vaxtından əvvəl azad etmə dedikdə, məhkum böyük nümayə tərkibə töhrətməyən az ağır cinayətlərə görə təyin edilmiş məhkəmənin hökmü ilə təyin edilmiş cəza müddətinin ən azı 1/2 hissəsinin, yəni yarısının ağır cinayətə görə ənadə məhkəmənin hökmünə təyin edilmiş cəza müddətinin 3/2-sini və e, xüsusilə ağır dına törətməyə görə təh hakimənin hökmünə təyin edilmiş müddətə müddətinin ən azı 4/3-ünü çəkdikdən sonra cəzadan şərti olaraq vaxtından əvvəl azad edilmə ilə bağlı cəza çəkmə müəssisəsinin cəza çəkdiği cəza çəkmə müəssisəsinin e, yerləşdiyi yerin məhkəmətinə ərizə ilə müraciət edə bilər. Digər hallar, əfv, amnistiyaya əsasən azad etmə Onlar birbaşa məhkəmə tərəfindən müvafiq olaraq Azərbaycan Respublikasının prezidentinə və Azərbaycan Respublikasının Milli Məclisinə ərizələr ünvanlanır. Digər bir halda isə psixi və sair xəstəliyə məruz qalması ilə bağlı cəzadan vaxtından əvvəl azad etmə. Bu halda məhkumun səhhəti ilə bağlı cəza çəkmə müəssisəsində olan tibb müəssisəsinin rəyi, aldığı müalicələrin xarakteri və şin digər halları ilə bağlı məhkəməyə göndərilir və baxılır. Məhkumun vaxtından əvvəl azad edilməsi ilə bağlı məhkəməyə veriləcək ərizə ilə yanaşı, həmin cəza çəkmə müəssisəsinin müdiriyyətinin təqdimatda olmalıdır. Əgər maddi ziyanla bağlı bir cinayət disə ən adından məhkumun həmin cinayət e, zərərin ödənilməsi ilə bağlı onun tərəfindən edilmiş hüquqi hərəkətlərə qiymət verir və bu zaman e, məhkumun şəxsi işə göndərilir məhkəməyə. Məhkəmə baxır. Əgər məhkəmə mümkün hesab edərsə cəzanın təşdik dövrüdə onun davanışını, əməyə təhsil olan münasibətini, təcəsmə müəssisəsində olan e, digər məhkumlarla davranışı, bəcə yaşayış qaydalarına hörmət edilməsi prinsiplərini əsas götürərək cəzanın ə, qalan hissəsindən azad edə bilər. Eyni hallarla əf və amnestiya aktına əsasən də məhkum cəzanın çəkilməmiş hissəsindən azad edilə bilər. Konteyner şəhərzişləri. Kür qəsəbəsində yaşasalar da suya həsrət olanlar təvəxürün 20:00 buraxılışında. Belə, bu günlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda, saat 19:45-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.